məhkəmənin qərarına münasibəti, saxlanma şəraiti, ümumiyyətlə bu barədə ətraflı bir məlumat verirsiniz. Ayxan İsrafilov barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib və müdafiə tərəfi olaraq həmin qərardan apellyasiya şikayəti vermişdi və əsas arqument ondan ibarət ki, Ayxan İsrafilov baxmayaraq ki, o özü 3-cü qrup əlildir, eyni zamanda himayəsində 1-ci qrup əlil olan anası var. Onun ümumiyyətlə narkotik vasitəyə hər hansı bir aidiyyəti yoxdur və ona görə yəni onun barəsində həbs qəti imkan tədbirinin ləğv olunmasını xahiş etdi. Qapalı məhkəmə iclasıdır və qapalı məhkəmə iclasında baş verənləri təbii ki, təəssüf ki, vəkillərin danışmaq hüququ yoxdur. Bizim vəkillərin davranış kodeksi bizim ağzımızı bağlayır. Amma müəyyən problemlər var. Ayxan İsrafilov tərəfindən məhkəmə prosesində bildirildi və həmin problemlərin aradan qaldırılmasına bağlı müvafiq hüquq addımlar atılacaq. Və sözü necədir? Səhhəti necədir? Özü indiki vəziyyətdə hələ ki yaxşıdır. Hələ yeni həbs olunub, biraz adaptasiya lazımdır. Apellyasiya şərti təmin olunmadı, güvədə saxlandı və bundan sonra biz ev tutsaqlığı qətimkan tədbir seçilməsinə bağlı müraciət edəcəyik.